Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Bunlar yaşamalıdır, biz ölməliyik. Belə şey olar. Bu nömrə 35662 nömrəli quyudur. Təzə vurulub, 10.000 manat deyir, Bağırov külağıya vermişəm, artizan vurdurmuşam. Yaxşı eləm, vermirəm sulamağa. Samux rayonunun Sərkər kənd sakini Məmmədov Rövşən kənd bələdiyyəsinin və bir neçə sahibkarın qanunsuz əməllərindən şikayətçidir. Şikayətçi bildirir ki, ona məxsus olan pay torpaqlarında kənd bələdiyyə sədri 5 baş malqara saxlamaq üçün ferma tikintisinə icazə vermir. Mən Məmmədov Rövşən, Samux rayonunun Sərkər kəndində yaşayıram. 3 evladım var, 6 nəvəm var, 16 baş ailəmdir. 5000 yerdə işləmirik, iş yerimiz yox. 5 baş inəyim var, aşağıda ferma tikdirmək istəyirəm, Samux rayon Sərkər bələdiyyəsi bana imkan verir. Burada Rüstəm adından bir nəfərlə birləşib, bir sözlə bana imkan vermir ki, mən o yatağımı tikəm. Mənim pay torpağımda yataq qurduruqdur, heyvan saxladır. 168 hektar örüş yerini mənimsəyib, 300 baş qoyun saxlayır, 30 baş inək saxlayır. Örüş yerində 80 hektar hal-hazırda əkin yeri, əkinə yararlı yeri var. Həmən yeri çuğundur əkir, taxıl əkir, yonca əkir, özü çalışır, özünə işləyir. Biz də iş yeri tapmırıq. Bəli, Sərkər bələdiyyəsi öz köhnə bizim savxozdan qalan direktor oturan sahəni, orada oturan sahəni, obyekti hansı yollarlansa əlinə keçiribdir. 1 hektar sahəsi var, ət mağazini, dükkanı, dəlləxanası hamısını arendiyə veribdir. Mədəniyyət evinin qabağında, restoran tikib orada. 10 dənə bu adamın obyekti var. Burada Sarvan bulağı deyilir. Hansı yollarla, hansı zadla bunu keçirdi belə, sənət düzəldib, tonu 1 manata. Gündür, həmən məhləni hansı yollarla zəbd edib, oradan çıxan suyla. Demək bu Yusubov Şəmistan bəyin, Sərkər bələdiyyəsinin. Yusubov Şəmistan bəyin bu birinci atısanı. Bu da deyir ki, mən 10.000 manat külağıya pul vermişəm. Yerimin başında da, bu gördüyüm sahə, bu torpağı, babasının qabağı. Hamısının Şəmistana məhz. 120 hektar oğlu Rövşənin adına, 120 hektar oğlu Rövşənin adına qədər torpaqlar alınır. Bu pullar bunlarda hardandı mən bilmirəm. Bunlar bu pulu hardan alır qardaş? Bunlar yaşamalıdır, biz ölməliyik. Belə şey olar. Bu nömrə 35662 nömrəli quyudur. Təzə vurulub, 10.000 manat deyir, Bağırov külağıya vermişəm, artizan vurdurmuşam. Yaxşı eləm, vermirəm sulamağa. Belədir, belədir gəlib, belədir gedəcək qədər, kek kimə deyirsən deyir. Rəis də baxmır bu işə, qardaş, prokuror da baxmır, Samux rayonun başçısı da baxmır bu işə. Vəziyyət bu yerdə. Baba örüş yeri, baba qaşda əkib hamısını. Hamısını əkibdir baba örüş yerlərini. Əhmədiyində heyvan noxtaqsa özü heyvan otar. Arif bir nəfər sərkərdən bura girə bilməz. Mümkün də ögürsün. Mən bilmək istəyirəm, bu yaşamalıdır. Biz ölməliyik, qardaş. Niyə mən dam tikə bilmirəm? Niyə bu 5-dən 6 dənə dam tikə bilir? Mən tikə bilmirəm, məni qoymurlar. Nəyə görədir? Səbəb nədir, qardaş? Pul gücünə bunlar demək istədiyini eləməlidir ki, asfiyyətin gecir ölməlidir. Baş eləm, cənab prezidentdə. Baş prokurorla müraciət eləmişəm, baxmır. Samux rayon rəisinə müraciət eləmişəm, baxmır. Bahçını yerində tapmırıq. Orada mavini var, Qurbanov Rövşən. Birbaşa Şəmistan bələdiyyənin adamıdır. Birbaşa onun sağ əlidir, qardaş. Neçə dəfələrlə demişəm, şikayətimizə baxmayıb, gəlib qayıdıb. Baxmırlar şikayətimizə. Cənab prezident, hörmətli Mehriban xanım. Baş eləm, bu mesajı sizə verməkdə fikrim odur ki, qardaş, bunlar mümkün deyil bunlarla. Ancaq özləri yaşayır. 20 ildir bu adam bələdiyyədir, pul günə bələdiyyə keçir, ancaq özü yaşayır. Bizim millətə bir xeyri yoxdur, Sərkər cəmadına xeyri yoxdur. Sağ ol. Bu da azmış kimi, bütün sənədləri əlində olan torpağını zəbt edərək, orada başqa bir sahibkar ferma tikib. Şikayətçi bu qanunsuzluqlarla bağlı bütün yerli hakimiyyət orqanlarına və baş prokurora müraciət etdiyini, ancaq haqlı tələbinin eşidilmədiyini deyir.
Buna bura mənim pay torpağımdır. Pay torpağımın baş hissəsində hemen 16 baş ailəm var. 16 baş ailəm var. Heç biri bir işlə təmin olunmuyor. Heç bir yerdə iş yerimiz yoxdur. 10 başı nə saxlayıram? İstədim ki burada, bu yerimin başında onun 20-yə bir dənə ferma düşəm. Binənin nətəri qazmışam burada, binənin. Binənin nətəri qazmışam, hələ də qalıbdır. Sərkər bələdiyyəsindən buruşdum. Bəli. Mənə imkan vermir mən burada fermamı tikəm. Halbuki Yusufov Şəmistanın 168 hektar örüş yerini, 168 hektar örüş yerini. 20 ildən çoxdur zəbt eləyib, orada ambar da tikib, toyuq ferması da tikib, mal ferması da tikib, inək ferması da tikib, paniklər də tikib. İndi burada, burdan sonra gedib onu çəkəcəyik hal-hazırda, gedib baxacaq. Videosunu yəqin ki, hörmətli prezidentimiz görəcək. Çox pis vəziyyətdədir, mənə imkan vermirlər, qardaş, yaşamağa imkan vermirlər. Özləri yaşayırlar, 100 hektarlardan yeri var, 168 hektar örüş yerində də yataqlarını tikib. Bana da imkan vermirler kardeş. Ya burada Rüstami'nin yol tarafta Rüstami'nin bir belediye diyor ki bir onun orada 27 sok yeri var. Halbuki hiç bir yeri yoktur bir yeri. Tek mahmet. Ben imkan edebilmiyorum. İmkan vermirler ki burada bizi yaşayalım. Sizden çok xahiş edilirim. Samıq rayonunun prokurolu, Samıq rayonunun reisi, Samıq rayonunun batısı əgər varsa da ben dəfələrlə getmişim onu da yerində tapıram. Dəfələrlə mavinlərinə demişim. Heç biri de işləmir. Nə tər söhbət olub, nə tər deyilib, elə də qalıbdır. Xahiş edirəm, yuxarı təşkilatlar, prezidentimiz, Mehriban xanımımız bizə kömək eləsin. Demək, vəziyyət nə yerdədir? Mənim burada bu arpa mənimdir, bu sahə. Mənim burada da böyrümdə 27 sot mənim pay torpağım var, almışam, pulumdan almışam. Bunu demək 20 manat vermişəm, kapital bankda 20 manat pul çəkmişəm, bələk. Gəlib burada yeri ölçüblər tipeyizlə. Hemen bu yerdə də yataq dikilir. Daşınmazın verdiyi məktubdur bu. Həqiqətən yer mənə məxsusdur. Yerin demək çıxarışıdır. Buyurun, baxın, bunu yaxından çəkmək var. Yerin çıxarışıdır, yerin texniki pasportudur. Buradadır hamısı da. Bu da mənim daşınmazın verdiyi məktubdur. Ki, bu yer mənə məxsusdur. Həqiqətən də mənimdir. İndi burada nədir vəziyyəti? Yusubov Şəmistanla burada bir rüstan var. Gətirib həmən bu düzgün yerimdə ki, 10 ildir ki mənim bu yerimdə qoyun saxladırlar, yataq çıxıb qoyun saxladırlar. Mən bunları başa sala bilmirəm. Mən indi hal-hazırda bu 3 gün bundan qabaq, mən Samıq rayon prokuroruna da müraciət eləmişəm ərizə ilə surətini, baş prokurora surətini Bizdə köməkçisi Dilşad Əliyev də gəlmiş, elə mi? Dilşad Əliyev burada 20 manata pul çəkmişəm. Bu mənim yerimdir.